Yuxu bizə nəyə görə lazımdır? Alimlər bu həyati suala mümkün cavab tapıblar. Rochester Universiteti alimlərinin dediyinə görə, insan yatarkən onun beyni qarşıdan gələn gün üçün enerji toplayır. Yatarkən bizim beynimiz zəhərli tolantlardan da qurtula bilir. Alimlər bunu siçanların onurğa beyninə fosfor mayesi yeritdikdən sonra aşkar ediblər. Soldakı siçanın fəallığına diqqət yetirin. O yatıb Sağdakı sıçan isə oyaqdır və onun beyin fəaliyyəti araşdırılır. Nevroloq Mike Nedergaard tədqiqata başçılıq edir. O deyir ki, bizim beyinimiz iki müxtəlif funksiya daşıyır. When we are awake, biz oyaq olanda beyin hüceyrələrimiz ətraf mühitin qavranması yolunda daha ağıır işləyir. Biz yatarkən isə beyin hüceyrələri oyaq olar­kən toplanmış bütün lazımsız informasiyanı təmizləməklə məşğul olur. Tədqiqatçıların fikrincə, hüceyrələr Alzheimer və digər əsəb xəstəlikləri də daxil edilməklə, bir çox xəstəliyə səbəb olan beyindəki zəhəri təmizləyir. Onlar eləcə də deyirlər ki, yuxuda olarkən hüceyrələr daha çox sıxılmaqla tullantıları daha effektiv kənaralaşdıra bilər. Doktor Nedergard həmin toksinlərin ciyərlə endiyini və orada məhv olduqlarını deyir. <Sessizlik> Beləliklə, bizim araşdırmalarımızın nəticələri onu göstərib ki, biz orqanlarımızdakı zəhərdən qurtarmaq üçün çox yatmalıyıq. Beynin təmizlənməsi ilə bağlı araşdırmalar yeni imic texnologiyaları ilə həyata keçirilə bilər, çünki prosesi görmək üçün heyvan sağ olmalıdır. Doktor Niedergard gələcəkdə belə araşdırmaların insan beyni üzərində aparılmalı olduğunu deyir. İndiyədək əldə olunan nəticələr göstərir ki, yatmaq səhəhddə mühüm rol oynayır və bu araşdırmalar bir gün beyin azarlarının aradan qaldırılmasına köməkçi ola bilər. Vaşinqtondan Nərbinə Cəalqızı, Amerikanın səsi.